Hansılardır? Afərin. O, bu, elə, belə həmin işarə əvəzliyidir. Biz indi işarə əvəzliyə burada əvəzlik qəlb deyəcəyik. Bu işarə əvəzliyi və üstəgəl həmin işarə əvəzliyinin müxtəlif formaları. Müxtəlif forma deyəndə, məsələn, o işarə əvəzliyi deyildi, şəkilçi artırıram olur onu. Məsələn, elə işarə əvəzliyi deyildi, şəkilçi artırıram eləsi və yaxud söz artırıram. Məsələn, o işarə əvəzliyi deyildi, söz artırıram o qədər, o onda, o vaxt və s. Bu qədər bəsit. Əvəzlik qəlb sizin tanıdığınız işarə əvəzliyidir və bir də onun müxtəlif formaları. Yəni kökü qalır, baxın o, kökü qalır, eləs, kökü qalır, o qədər, o, kökü qalır, kökü qalır, müxtəlif şəkilçi və yaxud da sözlər artırılaraq əvəzlik qəlb olur. Adın dəyişir, əvəzlik qəlb olur. Sən indi burada işarə əvəzliyi deməyəcəksən, əvəzlik qəlb.